Ya Hüseyin, ləblər və sağqı Kovsər yaraşır. Kəsilən əllər və pərçəmi məhşər yaraşır. Demirəm qoy ayağın gözlərim üstə ağa, ayağın altına baş qoymağa Əkbər yaraşar. Nərə vardır sinən üstə şimr qoya ayağın. O gözəl sinəyə vallah Əli Əsğər yaraşar. Mən kiməm? Mən nəçiyəm? Adıma nökər deyələr. Sən kimi şahə? Əbəlfəz kimi nökər yaraşar.